Gəncə şəhər icra hakimiyyətinin dəstəyi ilə Kəpəz rayon bələdiyyəsi vətən müharibəsinin qazilərinə baş çəkiblər. Azərbaycanın ərazi bütövlüyü uğrunda vətən müharibəsinə yollanan və bu yolda qazi olan igidləri və şəhidlik zirvəsinə yüksələn qəhrəmanların ailələrini daim diqqətdə saxlamağı özlərinə borc bilən bələdiyyə üzvləri ziyarət etdikləri qazilərin qayğıları ilə yaxından maraqlanıblar, lazımi dəstəyin göstərilməsi üçün hazır olduqlarını bildiriblər. 30 ilə yaxın işğal altında saxlanılan torpaqların azad olunmasını canları bahasına təmin edən vətən oğullarının heç vaxt unudulmayacağını ifadə ediblər. Bizim bu qələbəni siz qazilərimizə, şəhidlərimizə borçluyuq. Sizin sayənizdə bunlar oldu. Başda Ali Baş Komandan olmaqla, yəni bütün əsker heyətinin şücaəti nəticəsində oldu hamısı. Biz də Kəpəz bələdiyyəsi olaraq sizə yenidən baş çəkməyə özümüzə borc bildik və onu bildirmək istəyirik ki, hər zaman sizlərin yanınızdayıq. Nə sözünüz olsa, nə istəyiniz olsa buyura bilərsiniz. Qeyd edək ki, mütəmadi olaraq şəhid və qazi ailələri ilə görüşən Kəpəz bələdiyyəsi hər bir ailəyə maddi və mənəvi yardım göstərir.